Hörmətli İqtisadi Forum tamaşaçıları, günümüz aydın. Xoş gəlmişsiniz İqtisadi Foruma. Bugünkü söhbətimiz mədən sənayesində şəffaflıq təşəbbüsü haqqında olacaq. Söhbətə keçməzdən öncə mən həmişə kimi qonaqlarımızı sizə təqdim etmək istərdim. Məndən sağda Mirvari xanım qəhrəmanlı əyləşib. Mirvari xanım Neftçilərin Hüquqlarının Müdafiə Təşkilatının rəhbəridir. Məndən solda Əli Məmməd müəllim Nuriyev əyləşib. Əli Məmməd müəllim Konstitusiya Araşdırmalar Fondunun rəhbəridir və eyni zamanda açıq hökumət tərəfdaşlığı üzrə yaradılmış hökumət vətəndaş cəmiyyəti dialoqu platformasının koordinatorudur. Hörmətli qonaqlar, xoş gəlmişsiniz İqtisadi Foruma. Sizi burada salamlamaqdan şərəf duyuruq, çox şadıq buna və əminəm ki, söhbətiniz hamı üçün maraqlı olacaq. Hörmətli izləyicilər, öncə qeyd etdiyim kimi söhbətimiz mədən sənayesində şəffaflıq haqqında olacaq. Bildiyiniz kimi, yəqin məlumatınız var, hər halda çoxlarınız yəqin bu barədə agahsınız ki, Azərbaycan uzun illər, daha dəqiq desəm, 2003-cü ildən başlayaraq beynəlxalq təşəbbüsün adı belədir. Mədən sənayesində şəffaflıq təşəbbüsün. Bu təşəbbüsün aktiv, fəal iştirakçısı olub 2003-cü ildən. Amma bu ildən, bu ilin aprel ayından Azərbaycan bu təşəbbüsü, beynəlxalq təşəbbüsü tərk edib. Bunun səbəbləri nə olub? Bu barədə bir balaca mən istərdim ki, söhbət edək və bu qərarın qəbul edilməsi eyni zamanda yəqin məlumatınız var ki, prezidentin fərmanı ilə xüsusi bir komissiyanın yaradılması da təşkil edildi və həmin komissiyada beynəlxalq standartlara uyğun olaraq şəffaflıq hesabatlarının Azərbaycanda davam etdirilməsi müvafiq qurumlara tapşırıldı. Həm komissiya yaradıldı, həm də ki, bu komissiyaya müvafiq tapşırıqlar verildi ki, öncəki illərdə olduğu kimi hesabatlılıq beynəlxalq standartlara uyğun, prinsiplərə uyğun davam etdirilsin. Mən istərdim söhbətimizə çox qısa ondan başlayaq ki, Əli Məmməd müəllim, sizdən xahiş etmək istərdim, amma mümkün qədər qısa. Azərbaycan nəyə görə bu beynəlxalq təşəbbüsü tərk etdik? Nəyə görə daha doğrusu tərk etməli olduq? Təşəkkür edirəm, Sabit müəllim. Bilirsiniz ki, sizin qeyd etdiyiniz kimi Azərbaycan mədəni şəffaflıq təşəbbüsünə ilk qoşulan ölkələrdən biri idi və o zaman Dövlət Neft Şirkətinin birinci vitse-prezidenti İlham Əliyev 2003-cü ildə Böyük Britaniyanın paytaxtı Londonda təşəbbüsə qoşulması vardı. Azərbaycan adını bəyan etdi və müvafiq sənədi imzaladı. Daha sonra bu təşəbbüsün prinsiplərinə uyğun olaraq Azərbaycanda bir tərəfdə hökumət, bir tərəfdə şirkətlər, bir tərəfdə isə vətəndaş cəmiyyətindən ibarət bir çox tərəfli bir qrupun yaradılması istiqamətində addımlar atıldı. Memorandum imzalandı, daha sonra çox tərəfli qrup yaradıldı və xeyli uğurla da Azərbaycan bu təşəbbüsdən irəli gələn prinsipləri tətbiqini həyata keçirdi. Hətta buna görə 2009-cu ildə BMT-nin xüsusi mükafatına layiq görüldü. Daha sonra isə ümumiyyətlə bu təşəbbüs tərəfindən bu təşəbbüsün rəhbər komitəsi tərəfindən yenə mükafata layiq görüldü. Yəni indiyə qədər də Azərbaycan digər ölkələrə nisbətən daha çox hasilat sənayesi ilə bağlı hesabat verən bir qurum idi. Səhv etmirəmsə 20-yə yaxın bir hesabat vermişdi. Bu hər zamanda Azərbaycanın bu istiqamətdə olan uğurların nailiyyətləri xüsusi olaraq beynəlxalq təşkilatlar tərəfindən qeyd olunurdu. Müvafiq indekslərdə də yuxarı yerlərdə idi. Amma 2013-cü ildən başlayaraq Azərbaycanda vətəndaş cəmiyyəti ilə bağlı qanunvericilikdə dəyişikliklərin edilməsi ilə bağlı olaraq müəyyən narahatlıqlar yaldı vətəndaş cəmiyyətinin proseslərdə iştirak imkanları ilə bağlı. Hətta 2014-cü ildə Mədən Sənayesi Şəffaflıq Beynəlxalq İdarə Heyətinin Azərbaycana bir fakt araşdırıcı missiya göndərdi vətəndaş cəmiyyətinin vəziyyəti ilə bağlı. Sonra isə daha sonra Azərbaycanla bağlı hesabat verməklə bağlı bir komissiya göndərildi və bütün bu müddət ərzində bütövlükdə vətəndaş cəmiyyətinin iştirak imkanları qiymətləndirildi. Əsas etibarilə buna görə də Azərbaycan tam hüquqlu üzvdən
Namizəd statusuna endirildi və sonra Azərbaycana vaxt verildi. Bu müddət ərzində vətəndaş cəmiyyətinin problemləri həll istiqamətində Azərbaycanda addımlar atıldı və hətta İdarə heyətinin prezidenti Azərbaycan Respublikası prezidenti ilə görüşdü, iki dəfə görüşdü müxtəlif vaxtlarda və görülən atılan addımlarla bağlı məsələlər müzakirə olundu. Və demək olar ki, Azərbaycanda o zaman vətəndaş cəmiyyəti ilə bağlı problemlərin həlli istiqamətində əhəmiyyətli addımlar atılmış idi. Bir çoxları, hesabları, bank hesabları həbs edildi, bir çoxlarının ölkədən çıxışı ilə bağlı problemləri vardı, o məsələlər həll olundu. Qrant müqavilələri qeydiyyat alındı. Təkcə Mədən Sən Şəffaflıq Koalisiyasının üzvlərinin 20-dən artıq qrant layihəsi qeydiyyat alındı. O zaman qrant. Vergi borcları silindi və vergi borcları ilə bağlı problemlər aradan qaldırıldı. Reyestrlə bağlı sənədlər alınmasında müəyyən çətinlik vardı. O, eyni zamanda yerlərdə tədbirlərin keçirməsi ilə bağlı məsələlərlə əlaqədar da maneələr aradan qaldırdı. Hətta Dünya Bankının dəstəyi ilə layihə icra olundu. Eyni zamanda Azərbaycan Respublikası Prezidenti yanında qeydilər Dövlət Dəstək Şurası ayrıca bir istiqamət kimi Mədən Sənət Şəffaflıq təşəbbüsünün inkişafına bağlı istiqamət elan etdi. Burada layihələr təqdim olundu. O cümlədən koalisiyanın layihələrinə də verildi dəstək. Hətta nəinki koalisiyanın bu istiqamətdə olan layihə, digər istiqamətdə olan layihələrinə də çoxsaylı dəstəklər verildi. Yəni, bu proseslər oldu. Amma çox təəssüf ki, ötən il, 2016-cı ildə Beynəlxalq İdarə Heyəti Azərbaycanın fəaliyyətinin dayandırılması ilə bağlı qərar qəbul etdi. Baxmayaraq ki, Azərbaycan Mədənsə Şəffaflıq Koalisiyası, EYT Koalisiyası 94 üzvü, mən xüsusi olaraq bir daha bəyan etmək istərdim, 142 üzvdən 94-ü imza etdi ki, müraciət etdi ki, Azərbaycanın bu təşəbbüsdə fəaliyyətinin dayandırılmasın. Çünki fəaliyyətin dayandırılması ilk növbədə vətəndaş cəmiyyətinin fəaliyyətini məhdudlaşdıracaqdır. Vətəndaş cəmiyyətinə problemlər yaratacaqdır. Nəinki bütövlükdə bu problemdir. Çox təəssüf ki, bəzi beynəlxalq qeyri-hökumət təşkilatlarının verilən yanlış informasiyalar, eyni zamanda Azərbaycanda bu koalisiyanın daxilində olan bəzi şəxslərin, koalisiyadan kənar olan, ümumiyyətlə koalisiyaya heç bir aidiyyət olmayan bəzi qeyri-hökumət təşkilatlarının nümayəndələrinin və mediada çalışmış nümayəndələr müraciətləri nəticəsində, müraciətlərində əsaslı oldu ki, Azərbaycanın fəaliyyətini dayandırması ilə bağlı siyasi qərar qəbul edilir. Mən bunu siyasi qərar qəbul hesab edirəm və heç bir belə ciddi sürətdə bu qərar əgər, çünki orada əsas məsələlərdən biridir ki, vətəndaş cəmiyyəti üçün mühitin ilə bağlı problemlər var, bu tədbirlər həyata keçirilir və s. və ilə. Onda Azərbaycan vətəndaş cəmiyyətindən soruşmaq lazımdır. Azərbaycan vətəndaş cəmiyyəti bunu istəyirdimi fəaliyyətin dayandırılmasını? Əlbəttə biz istəyirdik ki, narahatlıqların və yaradan səbəblərin aradan qaldırılması ilə bağlı Azərbaycana əlavə vaxt verilsin. Bu istiqamətdə addımlar atılmışdı xeyli və bu davam etsin, qanunverici dəyişikliklər baş versin və s. Amma sadəcə olaraq çox təəssüf ki, bəzi hallarda Azərbaycanlar fəaliyyət Azərbaycanda reallığı düzgün qiymətləndirməyən, Azərbaycan vətəndaş cəmiyyətinin bütövlükdə bir o qədər də az dəxli olan, yalnız özlərinin şəxsi maraqlarının təmin edilməsi istiqamətdə çalışan bəzi şəxslərin fəal təşəbbüsü nəticəsində Azərbaycanda Azərbaycanın bu prosesdə fəaliyyəti dayandırıldı və belə olan halda Azərbaycan hökuməti sizin dediyinizin addımı atdı. Və qeyd ki, artıq əgər mən bu qədər, belə deyək, təşəbbüslər eləyirəm müəyyən narahatlıqlardan qaldırmaq üçün, eyni zamanda mütəmadi olaraq hesabatlıqla bağlı, sırf, belə deyək ki, mədən sənayesində şəffaflıq prinsiplərinə uyğun olaraq bütün prosesləri həyata keçirdirəm, onda belə olanda nə demə bizim fəaliyyətimiz dayandı və belə olanda o, təbii ki, bu təşəbbüsdən çıxdı, amma bununla belə Azərbaycan Respublikası Prezidenti tərəfindən hasilat sənayesində şəffaflıq və hesabatlığın artırılması ilə bağlı əlavə tədbirlər haqqında fərman imzalandı 5 aprel 2017-ci ildə. Çünki Azərbaycan bu təşəbbüsdən irəli gələn prinsiplərin həyata keçirilməsinə sadiqliyini bəyan etdi və eyni zamanda həmin fərmanda göstərildi ki, biz bundan sonra da baxmayaraq hansı təşəbbüsdə iştirak edib etməməyimizdən asılı olmayaraq şəffaflıq hesabatlığı hökumətin əsas prinsiplərindən biridir. Çünki bu şəffaflıq, eyni zamanda şəffaflıq hesabatlığının təmin edilməsi istəyir. Azərbaycan bir çox addımlar atmışdır. Vətəndaş cəmiyyətinin iştirakçılığı ilə bağlı, dövlət orqanlarında informasiya kommunikasiya texnologiyalarının tətbiqi ilə bağlı, hesabatlıqla bağlı, informasiyanın əldə edilməsi ilə bağlı və biz bu prinsipləri sədaqətimizi davam etdirərik. Hasilat sənayesində də əldə edilən gəlirlərin həm ədalətli idarə olunmasını, həm də onun xərclənməsi ilə bağlı bütün beynəlxalq standartlara əməl etməyimizi üzərimizə götürür və bunun eyni zamanda həmin fərmanda Azərbaycanda fəaliyyət göstərən yerli və beynəlxalq
şirkətlərə, mədənsən, asilas məsində, tövsiyə olundu ki, yerli şirkətlərə göstəriş verildi, çünki bu, amma beynəlxalq transmilli şirkətlərə tövsiyə olundu ki, bu hesabatlıq prinsiplərini davam etsinlər və müəyyən edilmiş müddətlərdə hesabatlarını təqdim etsinlər. Hökumətin də bununla bağlı şəffaflıq, hasilat sənayesində şəffaflıq komissiya yaradıldı. Yeri gəlmiş edeyim, hökumət bu məsələdə yeni bir model ortaya qoydu. Bu modeli ortaya qoyduq, ondan bağlı ki, birincisi bu modelin özəllikləri nədən ibarətdir? Əgər icazə versəniz, Sabit müəllim, bunu deyərdim. Əgər əvvəllər bütövlükdə komissiyanın tərkibinə daha aşağı dövlət məmurları daxil olunurdusa, yəni qərar qəbul etmə prosesinə təsir göstərmə, amma indi tamam fərqli bir proses oldu. Mədən asiləsinin özündə şəffaflıq komissiyasından deməli, Dövlət Neft Fondunun sədri Şamar Mövsümov və 7 nazirliyin maveni. Bu nazirliklər ki, bu proseslərdə birbaşa iştirak etmək bu və ya digər formada bunlara aiddir və artıq həmin komissiya fəaliyyət göstərməyə başlayıb. Yeri gəlmişkən, cənab prezidentin bu fərmanında xüsusi olaraq qeyd olunurdu ki, hesabatlığın bütün mərhələlərində dövlət orqanları, yerli və xarici neft şirkətləri, hasilat sahəsində çalışan şirkətlər, vətəndaş cəmiyyəti qurumları və mütəxəssislər bu prosesə cəlb olunmalıdır, iştirakı təmin olunmalıdır, bir öhdəlik qoyub komissiyanın qarşısında. Və hal-hazırda komissiya, bilirsiniz ki, bir neçə iclas keçirtmişdir. Bu iclasların bir çoxlarında bizim vətəndaş cəmiyyətimiz iştirak etmişdir. Hələlik vətəndaş cəmiyyətinin iştirak forması, belə deyək, ümumi elan formasındadır. Hər kəs burada iştirak etmək imkanı var. Bu bir tərəfdən şəffaflıq, hesabatlıqla bağlı miqyasın daha da genişlənməsini göstərir. Amma digər tərəfdən müəyyən burada problemlər də yarada bilir. Çünki heç də bütün qeyri-hökumət təşkilatları hasilat sahəsində baş verən prosesləri tanış deyillər və yaxud da ki, bu istiqamətdə ixtisaslaşmamış qurumlardır, bu istiqamətdə onlar o qədər də maraqlı olmurlar, olan belə deyək ki, qeyri-hökumət təşkilatları deyilər, çünki müxtəlif. Amma təbii ki, bu müəyyən qədər bu proseslərdə peşəkar iştirakı, vətəndaş cəmiyyəti iştirakını biraz zəiflədir. Amma hal-hazırda bilirsiniz ki, axırıncı, sonuncu dəfə Şəffaflıq Komissiyasının iclasında müzakirələrdən sonra artıq komissiya elan etdi akkreditasiya məsələsini. İndi hal-hazırda qeyri-hökumət təşkilatları burada akkreditasiyadan keçir və daha sonra isə artıq akkreditasiyadan keçmiş qeyri-hökumət təşkilatları bu prosesdə iştirakın formalarını özləri müəyyən edəcəklər. Mənim düşüncəmə görə mən belə fikirləşirəm. Hansı bir formadan istifadə edək? Burada daha səmərəli istifadə olsun. Eyni zamanda real olaraq proseslərə təsir göstərsin, ictimai nəzarəti təmin etmək imkanı olsun. Hər halda hazırda bununla bağlı müzakirələr gedir və bu müzakirələrdə hər birimiz sizlə bərabər iştirak edirik. Bir çox modellər təqdim olunur orada. Orada da biz demişik, xüsusilə də vətəndaş cəmiyyətində real iştirakın təmin edilməsi məsələsi. Nəinki belə də passiv müşahidəçi iştirakı. Onlar artıq hasilat sahəsində çalışan şirkətlərlə memorandum imzalayırlar. Biz hesab edirik ki, vətəndaş cəmiyyətinin akkreditasiyadan keçəndən sonra müvafiq memorandum burada da imzalanmalıdır və eyni zamanda maraqlı tərəflərin iştirakı ilə qrupların yaradılması çox vacibdir, işçi qrupun yaradılması və komissiyanın yaradılması. İndi hal-hazırda hələ ki, bu proseslər belə deyək ki, öyrənilmə mərhələsindədir və təbii ki, bütövlükdə Azərbaycanın bu təşəbbüsdən çıxması, Azərbaycanın bu təşəbbüsdə fəaliyyətinin dayandırılması əlbəttə ki, hesab edirəm ki, bütövlükdə vətəndaş cəmiyyətinin maraqlarına uyğun olmadı və eyni zamanda bizim bir çox müsbət, pozitiv olan, əhəmiyyətli olan təcrübənin Azərbaycana gətirilməsi, implementasiya olunması prosesinə də əlbəttə ki, əlavə narahatlıqlar, əlavə problemlər yarada bilər. Amma eyni zamanda inanmaq istərdim ki, cənab prezidentin bu fərmanına uyğun olaraq yaradılmış şəffaflıq komissiyası o beynəlxalq standartları tam həcmdə tətbiqinə həyata keçirməyə çalışacaqdır. Artıq bu istiqamətdə yenə söylədim ki, müəyyən addımlardır. Müstəqil administratorun seçilməsi ilə bağlı məsələ çox şəffaf oldu. Eyni zamanda hesabatlıq hazırlanıb. Amma sadəcə olaraq bu prosesdə daha real vətəndaş cəmiyyətinin iştirakını təmin etmək üçün də düşünürəm ki, əlavə tədbirlər görülməlidir. Təşəkkür edirəm, müəllim Məhəmməd müəllim. Hörmətli izləyicilər, öncə qeyd etdiyimiz kimi, müəllim Məhəmməd müəllim də bu fərmanı qeyd etdi. Azərbaycan Respublikası Prezidentinin 5 aprel tarixli
fərmanını və bu fərmanda qeyd edilir ki, Əli Məmməd bəy onu da vurğuladı ki, şəffaflıq və hesabatlılıq standartlarının tətbiqi aşağıda göstərilmiş beynəlxalq prinsiplər əsasında davam etdirilsin. Və bu prinsiplərdən mühüm olanlardan bəzilərini burada bir daha səsləndirmək istərdim. Misal üçün, dövlət hasilat sənayesindən əldə olunan gəlirlərin idarə olunması ilə bağlı vətəndaşlar qarşısında hesabat verməlidir, yəni hökumət komissiyası. Bu bir bənd, mühüm bənd. Daha sonra burada qeyd olunur ki, demək, bu sahədə şəffaflığın tətbiqində dövlət qurumları, şirkətlər, beynəlxalq təşkilatlar, maliyyə qurumları, investorlarla yanaşı qeyri-hökumət təşkilatları da daxil olmaqla bütün maraqlı tərəflərin iştirakı təmin edilməlidir. Mirvari xan, siz bizdə olan məlumata əsasən Avrasiya Əməkdaşlıq Fondunun dəstəklədiyi layihə çərçivəsində son 2 ayda 4 regionda cəmaatla görüşlər keçirmiş, yerli cəmaatla. Şirvanda, Səlyanda, Hacıqabılda, Neftçalada. Bu 4 regionda keçirdiyiniz görüşlər, ümumiyyətlə, sizdə nə təsir, hansı təsiratlar yaradıb? İnsanların, deyək ki, bu mədən sənayesində şəffaflıq təşəbbüsü haqqında məlumatlılığı, ümumiyyətlə, mədən sənayesindən əldə olunan gəlirlər, bu gəlirlərin xərclənməsi, bax, bu barədə məlumatlılıqları varmı, məlumatlılıq lazım olan səviyyədədirmi, ümumiyyətlə, insanların bu sahəyə marağı varmı, yoxsa yox? Buyurun. Aydındır, çox sağ olun və sualınıza cavab verməmişdən əvvəl insanları maraqlandıran, hansı ki, prezident fərmanında göstərilib, şərtlərdən də biri də gəlirlərin idarə olunmasıdır. Birini bu EYT plus kimi gedir və əsas şərtlərdən biridir. Mən heç də EYT koalisiyasının uzun illər ərzində gördüyü işin üzərinə bir gölgə salmaq fikrində deyirəm. Zaman-zaman bilirsiniz ki, gözəl tədqiqatlar olub, audit hesabatlarına alternativ hesabatlar olub, marifləndirmələr gedib, xeyrəm iş görülüb. Ancaq sonradan təzəldən Məhəmməd bəyin fikirlərini qayıtmaq istəmirəm, amma mən birbaşa deyərdim ki, koalisiyanın siyasi qüvvələrinin əlinə keçməsi nəticəsində koalisiya ümumiyyətlə istiqamətini itirdi və bunun nəticəsində qeyd olunan hadisələr baş verdi. Regionlar istər regionlarda keçirilən ictimai dinləmələrdə, istərsə də bilavasitə ən çox sosial baziyə malik olan bir qurum kimi orada səslənən fikirlərdən belə bir nəticəyə gəlmək olar ki, hökumət məlumatlandırma üzrə öz siyasətində ciddi dəyişiklik eləməlidir. Regionda birinci insanların marifləndirilməsi, məlumatlandırılması üçün bu sahədə tamamilə sıfır səviyyəsi. Nəyə görə deyirəm? Sıfır səviyyəsindədir. Sıfır səviyyəsini... Yəni, heç xəbərləri yoxdur. Əksər. Məsəl üçün, biz bilirsiniz ki, regionlarda icazə olmadan tədbir keçirmək olmaz. Əvvəlcədən də koalisiya üzvlərinin layihəsi olub və bunlar tədbirlər keçirilib. Amma tədbirlər icra hakimiyyətinin icazəsi ilə və eyni insanların iştirakına, ya müəllimlər, ya polis iştirakı oturublar, onlar da saatına baxa-baxa anlam olmadan, sual vermədən tədbirlər keçirilib. Amma məlumatlandırmada yeni bir mexanizm tətbiq olunmalıdır. Ona görə deyirəm ki, həmin 4 rayonda biz özümüz müxtəlif təbəqələri dəvət etdik ora. Yəni ki, bilirsiniz ki, regionlarda GHT-lər azdır, yaxud da ki, fəal azdır. GHT-lər çalışdıq ki, jurnalist də azdır GHT-lərdən. Bir də olsun, jurnalist olsun. Və əsasən də bu sahədə fəaliyyət göstərən bir təşkilat kimi o neft şirkətini işləyən insanları dəvət elədik. Və bilirik ki, onların yerli əhali ilə bələdiyyələri dəvət elədi. Çalışdıq ki, elə insan müəllimlər var idi. Elə insanlar olsun ki, bunların heç olmasa ötürücü
qabiliyyətlər olsun. Və həm biz təqdimat əsasında, birinci təqdimatdan sonra mən təqdimatı dəyişməli oldum. Ona görə ki, birinci təqdimatda mən başladım əvvəlkilər kimi mədən sənayesində şəffaflıq nədir, prinsipləri, əsas məqsəd nədir. Lap sadə dildə onların anlamı başa salım, gördüm onları maraqlandıran bir dənə odur. Pullar hanı? Və bundan sonra əlavə kiçik bir prezentasiyadan, təqdimatdan sonra ümumiyyətlə mədən sənayesində şəffaflıq nədir ki, bu insanların beyinlərində otursun ki, belə bir termin var, var idi və davam edəcək dövlət NİF fondundan gəlirləri ilə əlaqədar. Onların xərcləri, gəlirlər hardan olur, xərclər hardan olur. İnanın, çox maraqla qulaq asırdılar və hamını maraqlandırırdı ki, mən oturmuşam Salyanda, mən oturmuşam Neftçalda, mən bunu görmürəm axı. Misallar götürürdülər. Bələdiyyə sual verirdi hətta. Mən niyə görmürəm Neft gəlirlərini? Hətta Salyanın Qarabağlı kəndində yolları göstərdilər. Və Salyan Oil burada fəaliyyət göstərir. Əsasən onlar yolları dağıdıblar. Salyan Oil mədən sənayesində şəffaflığa qoşulublar. Yaxud da ki, Neftçalada, Şirvanda bilirsiniz ki, o ərazidə Global Energy-nin 3 şirkəti fəaliyyət göstərir. Onlar hətta deyirlər ki, həmin şirkətdən saytı da yoxdur. Həmin şirkətlər biz işlərə şəffaflığı yoxdur. Və həmin o mən əsaslandırardım ki, bayaq Əl Məhəmməd bəyin dediyi bir o xoş xəbərə görə uyğunlaşdırmaq istərdim. Ona görə Global Enerjinin fəaliyyəti çox aşağı səviyyədə olub ki, orada Global Enerjini təmsil edən insan mühasibat idi. Yəni ki, çox tərəfli işçi qrupu mən bircə dəfə iştirak elədim və orada gördüm ki, Global Enerjini təmsil edən mühasibdir. O da öz baxışlarından deyənim və belə qərara gəlmək olar ki, şəffaflıq təşəbbüsünə qoşulan şirkətlərin özləri də şəffaf deyirlər. Yəni, istəmirlər. Mirvari xanım, indi Global Enerji bir müddət oldu. Bir misal deyirəm mənə. Amma orada bir PO olub, misal, hər hansı bir kez götürmürlər. Dövlət Neft Şirkəti də olub, orada BP də olub. BP şirkəti bilirsiniz ki, ilk dəfə fərdi hesabatlılıq açıqlayan, vətəndaş cəmiyyətinin hesabatlarını açıqlayan, illik hesabatını vətəndaş cəmiyyəti ilə müzakirə edən və bu prosesdə... Amma çox tərifləməyin. Bu proses, BNT-nin mən... global sazişinə qoşulan, orada da şəffaflıqlar var, yeganə təşkilatdır. BNT-nin global sazişinə. Global sazişinə qoşulan yeganə təşkilatın olan içərisində. Amma Mirvari xanım, üzr istəyirəm, bu BP doğrudan... şəffaflıq, hesabatlı bir, şəffaf hesabat bir şirkətdir. Amma BP-nin vətəndaş cəmiyyəti ilə əlaqələri yetərli deyil. BP vətəndaş cəmiyyəti, sosial məsuliyyət üzrə bir çox layihələr həyata keçirir. Amma bəzi hallarda bu layihələrin kimə verilməsi, necə verilməsi, hansı şərtlər daxilində və yaxud bununla bağlı biraz proseduralar yetərli deyil. Eyni zamanda bəzi hallarda o prioritetlərin düzgün, mənim ehtiyacların düzgün ödənilməsi ilə bağlı. Əməmək 100% düzdürsə nəyə görə? Eyni şey elə bizim Sokara da aid olan məsələdir, digər şirkətlərlə bağlı. Bunlar vətəndaş cəmiyyəti ilə yalnız belə də ümumi, onların belə deyək, ümumi, bəli, qlobal sazişdə öhdəlikləri var. Eyni zamanda sosial məsuliyyət məsələsi var. Bununla bağlı hansısa işlər görülməlidir, o qeyd olmalı. Vaxtı ilə Sovet dövründə biz də deyirlər, hansısa bir işi görüb bir pitiçka etmək ki, bu oldu. Amma biraz daha dərinlə yox. Mən evim demişim, qoy deyim də. Çünki burada maraqları da görürdüm. Çünki o baxımdan. Qoy deyim də, nəvəm demişəm. Deməli, BP bu hesabatlılığına məndir. Mədən sənayesinə qoşulma, şəffaflığına qoşulma. Yəni ki, o prinsiplərə, şirkətlər arasında daha sadiq qalan BP-dir. Qaldı o dediyim vətəndaş cəmiyyəti ilə əməkdaşlığına mən 100% razıyam. Amma vətəndaş cəmiyyəti özü meyillidirmi? BP o vaxt daha çox aktiv oldu ki, vətəndaş cəmiyyəti monitoring qiymətləndirmələr, auditlər apardı və bir çox məqamları ortaya çıxartdı və BP öz imicinə hörmət etmək məqsədi ilə həmin monitoring aparan
vətəndaş cəmiyyəti ilə əlaqələri qurdu. İndi vətəndaş cəmiyyəti nə imkan? 2007-yə kimi. 2007-yə. 2000. İndi vətəndaş cəmiyyəti nə imkanı yoxdur ki, BP-nin fəaliyyətinin monitorinqini aparsın, qiymətləndirməsini aparsın. Baxın, birini qoyub birinə getmişi, bir balaca haşiyə cığım, cızım mən, cənub qaz kəmərinə əlaqə, cənub qaz koridoruna əlaqədər. Baxın, Şəmkirin Qaraçəminli ərazisində qabaqlar bu hansısa bir layihə ilə əlaqədar bir fikir bildiriləndə, qəzetdə bir sətir gedəndə BP o dəqiqə vətəndaş cəmiyyəti ilə üzbəüz oturub müzakirə eləyirdi. Amma indi Azərbaycan hökuməti öz vətəndaş cəmiyyətinə nə qədər qarşı hörmət bəsləyirsə, BP də bilir ki, onun vətəndaş cəmiyyətinin sözü sayılmayacaq. İndi Mirvari xanım, başa düşürəm, amma sadəcə olaraq bilirsiniz ki, hal-hazırda bizim hətta bu layihə də açıq hökumət platforması fəaliyyət çərçivəsində həyata keçirilən bir layihədir. Əli. Eyni zamanda nəzərə almaq lazımdır ki, 2016-2018-ci illərdə açıq hökumət təşəbbüsünün təşviqi ilə bağlı milli fəaliyyət planı qəbul edilmişdir. Bu fəaliyyət planında da nəzərdə tutulmuşdur ki, vətəndaş iştirakçılığının genişləndirməsi ilə bağlı məsələ, platformanın yaradılması, monitorinq proseslərinin vətəndaş cəmiyyəti tərəfindən aparılması, eyni zamanda orada mədən sənayesində şəffaflıqla bağlı bir tədbir də salınmışdır. Doğrudur, orada çox tərəfli qrupla bağlı məsələlərdən söhbət gedirdi. Artıq çox tərəfli qrup yoxdur, çünki çox tərəfli qrup Azərbaycan o təşəbbüsdən çıxıb və tamam doğru deyirsiniz. Mən ondan razıyam ki, Azərbaycan təşəbbüsdən çıxmasının da bir də səbəblərindən biri də ondan ibarətdir ki, bizim mədənsən şəffaflıq QT koalisiyası siyasi proseslərə daxil olmağa başladı. Bütövlükdə onun rəhbərliyinə bu və digər formada sonuncu illə siyasi qrupların rəhbərləri gətirdi, siyasi qrupların nümayəndələri gəldi və bunların da əsas məqsədi heç də tamam bütün siyasi bəyanatları ora gətirmək, həmin təşkilatlarda baş verən prosesləri ora gətirmək oldu. Nəyə ki, birbaşa mədən sənayesinin şəffaflığına bağlı məsələ. Bu da əlbəttə ki, bizim şirkətlərlə olan münasibətlərimizə təsir göstərdi. Amma bilirsiniz, yeni şirkətlər səndə münasibət qurmaq istəyirlər. İndi hörmətli Mirvari xanım, platforma yaradılıb. Siz də platformanın üzvüsünüz, Sabit müəllim bizdə və platformanın əsas istiqamətlərindən biri də ondan ibarət hasil sənayesinin şəffaflıq hesabatının artırılmasına dəstək vermək. Bu dəstəyin içərisində mən hesab edirəm ki, biz yeni bir münasibətlər qurmalıyıq. Yenidən bu vətən transmilli şirkətlərlə Azərbaycanda fəaliyyət göstərən hazırlar sənayesində və digər sahələrdə fəaliyyət edən şirkətlərin yeni qaydada qurmalıyıq. Və düşünürəm ki, artıq onun üçün imkanlar var. Onun üçün yeni belə deyək ki, imkanlar yaradılmaqdadır. Sizlər, bizlər, biz əlbəttə ki, hesab edirik ki, bu hazırlar sənayesində çalışan həm şirkətlərlə əlaqələri quraq. Hesab edirəm ki, sizlərin köməyinə bununla nail olacaq. Eyni zamanda hasilat sənayesində şəffaflıq komissiyasından əlaqələrin dərinləşdirilməsində maraqlıyıq. Bununla bağlı bərabər biz bu istiqamətdə milli fəaliyyət planı da hazırlanır. Əməmət bəy, bizim maraqlı olmağımız azdır. Yox, indi qarşı, axı biz gərək ilk növbədə bayaq deyiriz vətəndaş. Hökumət istəyir. Bəli, hökumət də bunu istəyir. Hökumət kağızda istəyir. İndi məsələ buraxın. İndi bizdən nə işi baxacaq? Biz istənilən məsələnin dəqiq reallaşdırması üçün, dəqiq onun nəticəyə nail olması üçün biz hərəkət etməliyik. Əgər hərəkət edəndə hər hansı bir müqamət göstəriləcəksə, müqaməti görəcəksə, onda biz biləcək ki, hökumətin istəyi nədən ibarətdir. Hökumətin istəyi birinci növbədə biz hər şeydən onun qəbul etdiyi milli fəaliyyət planı da görmək. Fəaliyyət planı, yəni iradə, siyasi iradə var burada. Eyni zamanda şəffaflıq kağız başqa şeydir. Qanun səni məhdudlaşdırıb, qanun səni aşağılayıb, qanun tamamilə demokratik institutları ləğv eləyir. Qanun vətəndaş cəmiyyəti qalacaq. Qanunla bağlı dəyişikliklər kim təklif eləyir? Hansı platforma cəmiyyətdir? Kim onu yaradıb? Biz hazırlamışıq. Biz hazırlamışıq. Biz həm də istəyirik ki, qanunda dəyişikliklər başlayır. Biz həm də aktivik. Amma eyni zamanda bütövlükdə istənilən məsələdə nəticə əldə etmək üçün hər şeydən əvvəl fəallıq nümayiş etmək, hər şeydən əvvəl daha kompetent olmaq lazımdır, daha peşəkar olmaq lazımdır. Bu baxımdan da mən hesab edirəm ki, biz əgər peşəkar olaraq həm şirkətlərlə bağlı məsələlərdə, indi xüsusilə çox vacib olan, çünki biz müzakirə predmetimiz olur, daha peşəkar təkliflər verəcəksə, burada təbii ki, o nəticəyə nail olmaq imkanları da genişlənəcəkdir. Eyni zamanda, əlbəttə ki, bizim başlıca məqsədlərimizdən biri də ondan ibarətdir ki, qeyri-hökumət təşkilatlarına narahat edən məsələlərin həllinə nail olaq tamamilə. Hissə hissə addımlar atırıq. Cənab Prezidentin bir pəncərə prinsipi ilə bağlı fərmanı. Nazirlər Kabinetinin qərarı və indi artıq yeni bir imkan yaranıb. Biz
qanunverici dəyişikliklər paketini tam adında hazırlamışıq elə bu platforma çərçivəsində də. Digər tərəfdən başqa bir məsələ də ondan ibarət idi. Bilirsiniz ki, bir ay bundan əvvəl Açıq Hökumət Təşəbbüsünün rəhbər komitəsi Azərbaycanla bağlı qərar qəbul etdi. O qərardan biri də ondan ibarət idi ki, vətəndaş cəmiyyəti üçün mühitin yaxşılaşdırılması ilə bağlı, indi gəlirəm ona. Vətəndaş mühitin yaxşılaşdırılması təklifə hazırlansın. Bu təklifə hazırlanması prosesi də onlar başlayacaq yaxın vaxtlarda Azərbaycana gələrək hökumətlə, bizim platformu ilə və digər belə maraqlı tərəflər, müstəqil ekspertlərlə müzakirələr aparacaq. Biz tədbirlər planı hazırlayacaq. Əslində bu tədbir onların bu qərarı həm də Azərbaycan Respublikasının Açıq Hökumət Təşəbbüsü ilə bağlı 2016-2018-ci Milli Fəaliyyət Planının 4-cü bölməsinə aid olan məsələ, orada da mühitin yaxşılaşdırılması istiqamətində təkliflər. Deməli, biz üçün o qanunverici dəyişikliklər etmək imkanı vardır burada. Biz bərabər olaraq sizlə biz bu proseslərdə iştirak etməklə onu real detallar verməklə bunu həll etməsinə nail olacaq. Nəsə, biz keçək əsas... Şuranın bir layihəsi var. Şuranın da, sən özün də biz bir qeydlərə dəstək şurasının hansı ki biz 94 nəfər sizin təşkilatı verilər 94 nəfər imza atdı, sonra dedilər ki biz, mən o rüşvət almışam şuradan məhz. O rüşvət layihəsi bilirsiniz nədən ibarətdir? Şəffaflıq layihəsi. Bu layihənin məğzi ondan ibarətdir. İki dənə orada sualdır, layihə iki ekspertdən ibarətdir. Şirkətlərin mədən sənəsinin şəffaflığından informasiya açıqlığını reyting cədvəlini eləyəcək. Çünki əsas bu şəffaflığı, mədən sənəsinin şəffaflığının əsas şərtlərindən biri də ki, bu şirkətlər həqiqətən informasiya açıqdırlar mı? İkinci ekspert işləyir, İlham Şaban işləyəcək onu. Ekspert bu hesabatların standartlara uyğunluğu ilə əlaqədar o bir ekspert yazısı hazırlayacaq, o bir sənəd hazırlayacaq. Bu iki sənəd müzakirə olunacaq və mən düşünürəm ki, şura sağ olsun ki, düzdür, çox az bir vəsait ilə çoxlu iş görmək mümkün olmur. O da başqa məsələdir, o başqa mövzudur. Amma mən düşünürəm ki, həmin hazırladığımız platformada da müzakirə oluna bilər ki, biz orada müəyyən eləyəcəyik. Və indi dediyinə qayıdıram ki, həmin ora çoxlu şirkətlər daxil olub, hansı açıqdır? Hansı vətəndaş cəmiyyəti ilə əməkdaşlığı? Qaydaq bizim sokarı. BP ilə aydın məsələdir. O gördü ki, bizi işləmirik, dəvət eləmir, özü yazır, özü də pozur. Amma ki, mədən sənəsi şəffaflıq, fərd hesabatlığı bunu təsdiq eləyə bilərsiniz. Dövlət neft şirkəti, maliyyə hesabatlarını açıqlayır, audit hesabatını qoyur, o heç. Vətəndaş cəmiyyəti, o yazan başqa, deyən başqa. Daxildə açıqlamaları, onların nə qədər şəffaf açıqlığını, maliyyə cəhətdən açıqlığını və s. və ilaqə. Həmin sahədə də oradan da şəffafdır mı? Bizim SOKAR uzun illə birinci qoşulan SOKAR olub bu prosesə. Haçan bir tədbir keçirdib, görüş keçirdib, ya bir dənə açıq olub o, bu sahədə. İldə bir də ya da iki ildən bir dənə tədbir keçirdi, bir də bir istiqraz məsələsi oldu ki, ben istiqraz satıram. Bir də yeganə bir vitse prezidentdir ki, yeganə bir xidmətdir ki, kadrlar üzrə də onlar açıqdılar xalq məlimdə. İstənilən vaxtda onlar hətta Facebookla da danışmaq şirkət, sayt şəffaflıq deyən sözü öyle. Mən belə gəlir, Global Energy 5 şirkəti var Azərbaycan, ən yaxşı yataqlar ondadır. Amma açıq deyil, ən çox insan hüquqlarını pozlandı, ekoloji fəsadlar verənlərdir. Mirvar xan, gələn dəfə sizi dəvət eləyərik və onların nümayəndəsi ki, balanslı söhbət olsun. Həm də eyni zamanda əslində... Bu hesabatlarımızda məktub da var onlarda. Əslində Mirvar xanım çox belə əhəmiyyətli məsələlərə toxunur və doğrudan da bu şəffaflıq hesabatlığın təmin edilməsi bütün şirkətlər üçün aid standartlar əsasında olmalıdır ki, bunun üçün beynəlxalq standartları var və Azərbaycan Respublikası Prezidentinin fərmanı var. Amma sadəcə olaraq düşünürəm ki, biz artıq bu sənədlərdən çıxış edərək, onlar qarşısında yeni vəzifələr qoyulur. Bu da faktlardan da. İndi Mirvari xanım rəhbərlik etdiyi təşkilat yaxından işləyir. Eyni zamanda SOKAR-da müəyyən açıqlıq var.
Biz bunu görürük. Çünki SOKAR indi müəyyən tədbirlərinə bizi dəvət edir, iştirak edirik. Eyni zamanda xüsusilə də orada işə qəbulla bağlı məsələ, kadrları seçilib yerləşdirməsi ilə bağlı. Mütəmadi olaraq, yəni o insan resursları departamenti və müvafiq struktur çox yaxından işləyib bizim vətəndaşlarımız. Biz dəfələrlə proseslərdə olmuşuq və tam olaraq bizə məlumatları təqdim edirlər bu iş, bu istiqamətdə. Amma digər istiqamətlər də var, təbii ki. Çünki SOKAR beynəlxalq standartları özü üçün vacib edir. Hətta SOKAR-da daxili idarə etmə Böyük Britaniyanın işin qurumu, Böyük Britaniyanın müvafiq aqdı ilə bağlıdır. Ona uyğun olaraq qanunvericiliyin tətbiqi prosesi var. Hətta onu o öhdəliyi götürüblər. Hətta standartlar qəbul ediblər. Mənim, siz bunları daha yaxşı bilirsiniz. Amma sadəcə olaraq bu proseslərdə vətəndaş iştirakçılığı hələ tam yetərli deyil. Çünki kvazi xərclərlə bağlı, fiksal, kvazi fiksal xərclərlə bağlı araşdırmalar ediyoruz. Biz bunu əlbəttə ki, biz şirkətlərlə bunu biz müzakirə eləyərik. Və eyni zamanda mən hesab edirəm ki, platformanın bütövlükdə bu mədəniyyət şəffaflıq artırılması ilə prezident fərmanına uyğun olaraq bir böyük bir tədbirinə ehtiyac vardır şirkətlərlə birlikdə görək necə əlaqələrin qurulması ilə bağlı. Mən hesab edirəm ki, əslində sizin bu layihənin sonunda həm də bizə bu təkliflər də verilsin ki, biz bunu işi təşkil edək. İkinci tərəfdə, çünki hörmətli müdafiə xanım, mən çox üzr istəyirəm, bir məsələdə aydınlıq gətirim ki, bəzi hallarda bilirsiniz ki, artıq mədəniyyət şəffaflıq QT kalisəsi yoxdur. Bitir bunu. Yoxdur. Çünki biz hökumət həmin təşəbbüsdən çıxdı və onun tərəfləri də yoxdur. İkinci tərəfdən düzdür, indi bəziləri cəhd eləyir bunu belə deyək ki, yenidən dirçəldilməsi. Amma onlar da hətta özlərindən bir ümumi yığıncaq da keçirdilər. Həmin yığıncağa mən çox diqqətlə baxdım videolarına və eyni zamanda ondan bir il əvvəl keçirdiyimiz mənim o zaman koordinator olduğum dövrdə keçirdiyimiz ümumi yığıncağa baxdım, gördüm ki, orada olan şəxslər, təşkilatlar demək olar ki, orada yoxdur. Yalnız 21 adam, 21 şəxs bu. Bunların belə deyək ki, ümumi yığıncaq altı altında keçinən iclasında iştirak ediblər və o da var idi ki, o məlumatlar da bizə daxil olurdu ki, hətta bu işə rəhbərlik edən şəxslər ayrı-ayrı qeyri-hökumət təşkilatlarının rəhbərlərinə müraciət edirlər ki, bilirsiniz, siz gələ bilmirsiniz, başqa adam göndərir. Əgər başqa adam da göndərə bilmirsiniz, bizdə işləyənlər var. Bizim təşkilatda. Onların adını yazar sizin təşkilatının adı kimi ki, orada nümayəndəsi ki, iştirak edir. Onlar bundan da imtina etmiş. Hətta bu proses həyata keçirilərkən nə bunun maliyyə mənbələri açıqlandı, ümumi yığınca hansı vəsait hesabına keçirilib bir. İkinci tərəfdən nə indiyə qədər bizim praktikamızda olan hesabatlığı təmin etmək. Kimlər iştirak edir? O siyahı indiyə qədər də açıqlanmadı. Yalandan bir rəqəm söyləndi ki, 59 söyləndi, 71 söyləndi. Heç biri də belə deyək ki, orada dövlət üzvlərinin yarıdan çoxunu təşkil etmək. Bu da bir absurdur. Amma yenə deyirəm ki, real olaraq 21 təşkilatın nümayəndəsi, yəni Kalisiya, əvvəlki kalisiya daxil olun, onlar iştirak etmişdir. Yəni bu baxımdan da beynəlxalq təşkilatlara da bir sıra yalan məlumatlar dedilər. Əlbəttə ki, biz digər məlumat mənbələri, kanallar vasitəsilə biz çatdırmışıq real vəziyyəti və hesab edirəm ki, ümumiyyətlə biz tamamilə bu cənab prezidentin 5 fərmanına 5 aprel fərmanına uyğun olaraq vətəndaş cəmiyyətinin real iştirakını bu şəffaflıq asiləsinin şəffaflıq komissiyasında təmin etmək üçün yeni bir usullar tapmalıyıq. Bundan bağlı bir müzakirə etməliyik. Burada bir tərəfdən platformanın bir struktur olaraq iştirak məsələsi ola bilər. Bir tərəfdən burada ekspert qruplarının, bir tərəfdən belə deyək yeni bir qurumun yaradılması və burada indi orada akreditasiyadan keçir. Bu baxımdan yəni bu prosesi biz hesab edirəm ki, nəzarətdə saxlamalıyıq. Çünki bu Azərbaycan sənayesinin Azərbaycan bütövlükdə iqtisadiyyatın əsas bel sütunu mədən hasilat sənayesində hasilat sənayesində istehsalla bağlı olan məsələdir. Hasilat sənayesi ilə bağlı olan məsələdir. Həm burada ixrac məsələləri, həm bütövlükdə sənayenin ayrı-ayrı sahələrinə yönəldilən investisiya və s. Ona görə də burada isə şəffaflıq, hesabatlıq isə olmadan bütövlükdə bu proseslərin nə dərəcədə həyata keçirilməsinin tam mənzərəsini aydınlaşdırma olmadı. Amma burada da şəffaflıq hesabatının təmin edilməsi ən mühüm segmenti təbii ki, vətəndaş nəzarətinin olması ilə bağlıdır ki, vətəndaş cəmiyyətinin nəzarətinin olması ilə bağlıdır ki, bilavasitə bizim bu Avrasiya Əməkdaşlıq Fondunun maliyyə dəstəyini həyata keçirən bu layihənin də əsas məqsədləri buna yönəlmişdir. Siz bunu çox uğurla həyata keçirirsiniz və ümid edirəm ki, çox yaxşı təkliflər də olacaqdır ki, sonra. İmkan versən. Deməli, Azərbaycanın bu mədən sənayesində şəffaflıq prosesindən çıxmasında ölkədə vətəndaş cəmiyyəti ilə əlaqədar atılan müsbət addımların bilavasitə dayanmasında
Azərbaycan koalisiyasına əlaqədar onun imicinə zərbə vurma, çünki onun təsisçiləri Sabit bəy də onun təsisçisi, mən də onun təsisçisi olmuşam və çox böyük əziyyət çəkir, çox qəşəng koalisiyadır. Bilavasitə məsuliyyət 2015-ci ilin aprel ayında seçilən koordinasiya şurası olub. Məsuliyyət onların üzərindədir və buna görə bir qrup olan altılıb da orada. Ona görə ki, müəyyən adamlar Sabit bəy istifa verdilər, yəni aparılan siyasətlə, əks siyasətə etiraz edərək və bu insanlar müəyyən bir çalışdılar ki, ümumiyyətlə doğrudan çalışdılar ki, koalisiyadan, beynəlxalq təşəbbüsdən uzaqlaşsın. Ona görə ki, bura siyasi müxalifətdə qatıldı. Ümumiyyətlə, EITI-dən anlamı olmayan insanlar adlandırdılar ki, biz korrupsiya yox demişik, siyasi məhbuslara yox demişik. Bu, sadəcə olaraq anlamsız adamların bu prosesə qoşulması və müxtəlif beynəlxalq təşkilatlara yalan məlumatların, düzgün olmayan zərbə vurucu məlumatdan ötürülməsinə koalisiya yox oldu. Çünki bu əziyyətlə yaradılmış və mən və yaxlarımda dedim ki, xeyl işlər görüb və bizim gözəl ekspertlərimiz var idi. İqtisadçılar, çoxlu xeylmişdir bu şirkət olduqca böyük işlər görülüb. Əgər Sabit bəyin də yadındadır, mənim çox gözəl ideal yaddaşım var, hər iclas yadımdadır. Nə qədər işlər görülürdü, bu işləri bilinə-bilinə suquta getməsinə məsuliyyət ömür boyu onların yadındadır və bu yazılmadık onların boyunları. İkinci, bayaqlarım mən qeyd elədim ki, insanların məlumatlılığı yox dərəcəsindədir. O aparılan, mən qeyd elədim ki, koalisiyalar zamanında yaxşı işləyiblər, yəni ki, hesabatlar, qanun layihəsi hazırlayıb, söhbət ondan getmir, məlumatlandırmadan gedir. Bu həm hökumətin səhvidir, həm də koalisiyada aparılan o məlumatlılığın səviyyəsinin vaxtı ilə yaxşı olmaması, yaxşı səviyyədə olmaması. Onda amma zamanında heç kimdə mikroskopla baxmırdı ki, orada kimlər iştirak edir. Sonradan icra hakimiyyətləri nəzarətə götürür. Əvvələ belə deyil idi. Nə istəyərdim? Bu yaxlarımda qeyd elədim ki, bizim bazamız çox böyükdür, sosial bazamız və bu insanlarla daimi əlaqədə olan sahəmizdir də bir və regionlarda işləyən bir qeydə rəhbəri kimi istəyərdim ki, hökumət koalisiyanın boynuna atmasın bu məlumatlandırma. Yadınızdadırsa, hökumət komissiyası həmişə deyirdi ki, məlumatlandırmanı siz aparın, layihələr keçirdin. Amma sifariş vermirdi axı buna. Müəyyən, İndi yavaş sifarişlər yer almalı buna. Kliplər çəkilməlidir. Əgər indi hökumət doğrudan da və hökumət komissiyası, mən burada hökumət komissiyasının boynunda da hər şey, fərmanı yaxşı keçirtmək istəyirsə, kağız üstünə keçirtmək istəmirsə, televizorda keçirdiyi şov proqramlarda ədsəriyyədə də, o şov proqramlar arasında da o kliplərə reklam kimi vermək olar, çünki əhalinin ədsəriyyətinin baxdıqları odur da, əhalinin ədsəriyyəti baxdığı türk filmləridir, o müxtəlif ərə vermə, kimisə tapma proqramlarıdır və o proqramlar arasında həmişə audit hesabatından sonra, ildə bir dəfə olur da audit hesabatı, audit hesabatından sonra sadə bir klip çəkilməlidir. Hökumət nə qazandı, şirkət nə qazandı və kim nə qədər, yəni ki, hamı ödədiyini açıqla. Onları göstərsin ki, ildə baxı bizim gəlirim. Həm deyinizdə hansı istiqamətlərə xərclənir, xərclənmələr təyinatına üzgün bu kliplər bir-birindən ayrı olmalıdır, Əl-Məhməd bəy. Bax, elə hamısı nöyüt qaz deyirdi adamlarda. Həmin o nöyüt qaz deyəndə, mənim pulum hara getdi, pul hara getdi, hara xərclədin. Məsəl üçün, neft fondunu, mən həmişə neft fondunu demişəm də deyəcəm. Neft fondu şəffafdır. Yeganə Azərbaycanda şəffaf qurub hesab elədiyim NİF fondudur. Saytı o qədər gözəl saytı var ki, mən rahatçıqda saytı işləyirəm. Mən işləyirəm, siz işləyirsiniz ona. Amma o oradan ki, pul çıxdı, o gün gördüm, hesablama palatasına soruşdum ki, onların hara gedir o pulun? Biz qabaqda vətəndaş cəmiyyəti olaraq iki layihənin monitoringini aparmışdıq, xərclərin hara getdiyini və hələ də siz yadınızda iqtisad forumda müzakirə eləmişdik, Oğuzda Qəbəlinə pul 300 milyon hara getdi. Əhaliyə bir bilmək istəyir ki, mən nə qazandı, dövlətim nə qazandı, nə xərclədi, nə elədi, o xərcləri hara edir. Klip, iki dənə klip çəkilməlidir.
İldə bir dənə o klip çəkilib, o kinolar arası verilsəm, valla bizim gedib 10 nəfər yığıb şəkil çəkdirməyimizə ehtiyac qalmır. Ona ayrılan vəsait o kliplər ayırsın. Oradan heç nə bir insanlar heç nə götürmür. Valla sosial, əmin o sosial roliklərin çəkilməsi çox vacibdir. Çox vacibdir. Bu yaxşı bir sifariş olar vətəndaş cəmiyyəti üçün. Biz onu çox yaxşı çəkib və təqdim deyə bilərik. Keçən il 2 dənə rolik çəkildi. Düzdür, sifarişçisi və dəstəkləyici enerjiyə aid. Onlar maliyyələşdirmişdi. 2 dənə də gözəl klip çəkilmişdi. Həm hesabat, ümumiyyətlə MHT nədir, prinsipləri Sabit nədir? Sabit bəy, o adamların baxdığı proqramlar arası göstərməyələr. Çox gözəl kliplər. O klipi zəhmət olmasa bizim saytdə yerləşdirək onu. Biz o cipi saydım. Birbaşa o cipin əsas istiqamətidir. Ona biz baxacaq. Amma yenə də deyirəm, əhalinin baxdığıdır. O xoş qədəm bilən proqram var, kimə tapırsa. O reklamlarda nə olar onun salsana? Deməli, hörmətli Rivari xanım, biz əlbəttə ki, burada daha çox ictimai televiziyanın imkanlarından istifadə etməliyik. Mən elə gəl ki, ictimai televiziya bu məmləkətlər eləyə bilər. ASTV özü eləyə bilər, çünki dövlətin də öhdəlikləri var bundan bağlı. Həm də açıq hökumət milli fəaliyyət planı. Belə sahədə müzakirəni təşkil edə bilməzlər biz, olar. Mən bildiyim qədər də bu hesabat indi hazırlanır. Şəffaflıq komissiyasının növbəti hesabat. O hesabatın nəticələri məhz belə deyək, kütləvi informasiya və televiziya vasitəsilə təqdim olunacaqdır. Hesabat və orada vətəndaş cəmiyyətinin nümayəndələri də yəqin ki, sizlər iştirak edirsiniz. Hörmətli qonaqlar, hər şeydən öncə təşəkkürümü bildirmək istərdim. Çox qızğın bir müzakirələr keçdi. Düşünürəm ki, izləyicilər üçün maraqlı olacaq. Son olaraq nəyi qeyd etmək yəqin ki, yerinə düşərdi. Mədən sənayesində şəffaflıq təşəbbüsü. Şəffaflıq nə üçün lazımdır? Bu onun üçün lazımdır ki, şəffaflıq. Ki, hər kəs istədiyi halda bilsin ki, məlumat əldə edə bilsin ki, ölkə bu təbii ehtiyatlardan nə qədər qazanır? Bunların istismarından, hasilatından nə qədər qazanc əldə edib? Vətəndaşların buna haqqı varmı bunu bilməyə? Var, əlbəttə. Bu konstitusiyamızda yazılıb ki, təbii ehtiyatlar dövlətə məxsusdur. Dövlətə məxsus da nə deməkdir? Yəni, vətəndaşlara məxsusdur. Eyni zamanda ifadə azadlığı var. İnformasiya əldə etmək azadlığı var. Bu da var. Yəni, İnformasiya almaq hüququ var. Hər kəsin həmin məlumatları əldə etmək həmin hüququ var və imkanı da olmalıdır. Bu imkanı, necə deyim, reallaşdırmaq üçün böyük vəzifə vətəndaş cəmiyyətinin üzərinə düşür. Çünki görüşmələr keçirmək lazımdır, izah eləmək lazımdır. Tək Xoş Qədəm xanımın proqramı ilə iş bitmir. Yəni, vətəndaş cəmiyyətinin aktivliyi lazımdır, elə deyim, fəallığı lazımdır. Və Prezidentin fərmanında da bu qeyd olunur. Qeyd olunur ki, burada əsas oyunçulardan biri vətəndaş cəmiyyətidir. Amma vətəndaş cəmiyyəti öz rolunu bu fərmana uyğun reallaşdırması üçün vətəndaş cəmiyyətinin də resursları olmalı, imkanları olmalı. Resursları həyata keçirmək üçün qanunvericilik tam imkan yaratmaq, maneələr aradan qaldırmaq. Əsasən də bunu. Gəlirlərin idarə olunmasında. Əslində, bugünkü bu layihənin də məqsədlərindən və ümumtövlükdə platformanda çıxış məqsədlərindən biri də budur. Həm şəffaflıq hesabatlar nailmə, yaxşı idarə etməyə nail olmaq, bütövlükdə bu prosesləri vətəndaşı tam həcmdə iştirakını təmin etmək. Əlbəttə, əlbəttə. Yəni ki, biz mütləq ölkəmizdə arzu olunan odur ki, qısa zamanda, ən qısa zamanda vətəndaş cəmiyyətinin potensialından istifadə etmək ölkəmizin inkişafıdır, insanların rifahının yüksəldilməsidir, ədalətin lazım olan səviyyədə təmin edilməsidir. Hamının axı bu resurslara, necə deyim, payı var burada, bilməlidir, hara xərclənir, necə xərclənir. Vətəndaş cəmiyyətinə də imkanlar yaratmaq üçün 94-cü ildə qəbul edilən o qanunvericiliyə dəyişikliklər mütləq aradan qaldırılmalı 2014-cü ildə. Onun bir hissəsi aradan qalır, tamam aradan qaldırılmaz. Tamam aradan qaldırılmaz lazımdır. Çünki o zaman qəbul edilən qanun bir şəkildə qeyd edilmişdir. Bax, yanvar ayında
Yaxşı qərarlar qəbul edilib Nazirlər Kabineti tərəfindən. Amma icra olunurmu? Yox. Öz iş orasındadır. Yəni, həmi qanunlar təkmilləşdirilməlidir və eyni zamanda qanun varsa ona özümüz riayət etməliyik. Başqa yol yoxdur. Hörmətli izləyicilər, verilişimiz çox uzandı, amma həmin olmaq istərdim ki, sizin üçün maraqlı oldu, hörmətli izləyicilər. Aranızda qərar qəbul edən şəxslər varsa, çox arzulardıq ki, bax, vətəndaş cəmiyyətinin rolunu bir daha buna dəyər verilsin. Bu vətəndaş cəmiyyətinin lazım olan səviyyədə bu proseslərdə iştirakına imkanlar yaradılsın. Bugün bu imkanlar çox məhduddur. Bax, bunu çox xahiş edərdik ki, nəzərə alın. Yeri görüşlərə qədər sağ olun.